Birleşmiş Ştatlar ve İsrail İrandan mümkün hücumla əlaqədar qoşunlarını yüksək hazırlıq vəziyyətinə getirip. The New York Times yazdığına görə, İsrail Silahlı Qüvvələri ehtiyatda olan hərbiçilərin bir hissəsini hava hücumundan müdafiə bölmələrinə çağırıb. GPS siqnalları isə bloklanıb. Adı açıqlanmayan İran rəsmilərinin nəşrə bildirdiyinə görə, İrandakı silahlı qüvvələr də döyüş hazırlığı vəziyyətindədir.